Azərbaycanın müəyyən olunmuş yerlərdə maska taxmayan şəxslərin cərimə olunması ilə bağlı qanun bugündən qüvvəyə minib. Bununla bağlı Bakı Şəhər Baş Polis İdarəsi Koroğlu metro stansiyası yaxınlığında reyd keçirib. Nizami rayon polis idarəsinin rəisi Mavini polis polkovniki Müşfiq Aslanov reyd zamanı xeyli vətəndaşa xəbərdarlıq edildiyini söylədi. Maskadan istifadə etməyən vətəndaşlara cərmələr tətbiq edilir. Bir maska verin zəhmət olmasa. Bir üstündə cənab prezident Kərəm Zəyim sahib. Artıq maskalarını verir, cərmələr tətbiq olacaq. Sahib edin, maskadan istifadə edin. Bir də zəhmət olmasa maska verməm. Müşahidələrimiz göstərdi ki, cərmələrin tətbiqinə baxmayaraq, vətəndaşların heç də hamısı avtobuslarda maska taxmır. Valla, evdə bəlkə 100-dən çox maska var. Bəs bilə bilək ki, cərmələnə bilərsiniz? Rəhmət olmasın, siz problemi maskanı taxmır. Sərnişinlərin... Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev deyir ki, belə getsə nəqliyyat vasitələrinin işi dayandırılacaq. İctimai nəqliyyatın fəaliyyətini çox ciddi təhlükə altına qoyur və bildirmək istəyirəm ki, vəziyyət bu cür davam edərsə, bu o deməkdir ki, bizim sürücülər və dispetçilər arasında, ümumiyyətlə, ictimai nəqliyyatın fəaliyyətində fasiləsizlik təmin edilməsində iştirak edən əməkdaşlar arasında yoluxma riski çox ciddi şəkildə artmış olur və əgər sürücülər arasında, dispetçilər arasında ciddi şəkildə yoluxma halları olarsa, bu zaman ictimai nəqliyyatın fəaliyyətində çox ciddi problemlər yaranacaq. Maska taxılması ilə bağlı tələbləri pozan fiziki şəxslər 50 manat, vəzifəli şəxslər 100 manat, hüquqi şəxslər 200 manat cərimə edilir. Bu tələblər təkrar pozularsa, cərimələrin də həcmi 2 qat artacaq. Bəs görəsən, Bakı sakinləri məsələyə necə baxır? Bu maskaya məndə ehtiyacı yoxdur. Çünki mənim qəlbəm, mənim təmizləm, məndə mikrof yoxdur. Kimisə, o maska bilirsiniz kimlərə aiddir. O insanlara aiddir ki, İraq yaxçılarına. Hansı ki, qəlbən o mikrofları var. Hansı ki, cəmaat ilə zarazit edirlər, geçsinlər yəni ki, o maskanı o insanlara yəni ki, məsləhət görsünlər. Mən maskaya ehtiyacım yoxdur. O 50 manatdan izafə, o 100 manatlardan mənə 5 dəfə də cərimə eləyiblər. Heç mənim rejimə də deyil, mən heç mənə pul ödəyəsi də deyil, ödəməli halım da yoxdur bundan sonra. Çünki bu hökumət qarantinə əlaqədə mənə 190 manat verilməli idi. Ona görə heç bir əsas olmadan SMS də gəldi ki, heç bir yəni ki, əsas yoxdur ortada, mənə heç nə verilmədi. SMS gəldi, boş SMS. Yəni ki, sənə düşmür yəni bir sözünə. Qiymətlər xeyr, qanı eləmir, yəni çoxdur. Çox olmağı da yəni bir şey dəyişmir. Yəni elə adam var taxır, elə adam var taxmır. İnşallah hər şey yaxşı var, nə deyə bilərik. Hökumətin qərarıdır, deməli belə lazım bilir, elə də olmalıdır. Maskanı taxmağın elə bir böyük effekti yoxdur, amma lazımdırsa gərək taxasın. Cərmələrin qiymətlərinə. Əslində birinci növbədə məncə baxmaq lazımdır maskalarla təminat məsələsində. Çünki apteklərin bir çoxunda maskalar olmur. Məsələn, bu maskalar və yaxud da kömürlü maskalar deyilən maskalar var ki, onlar məsələn, vətəndaşlar onlardan alır istifadə eləmək istəyirlər, amma tapılmır. Azərbaycan istehsal edilmiş maskalar çox keyfiyyətsizdir. Yəni, onları da yəni, insan taxmaq istəməz təbii ki, yəni xəstəlik yoxdursa, belə sən o maskalarla xəstəliyə yoluxa bilərsən. Hə, yeni bir məsələ mənim ağlıma gəlib ki, ola bilər ki, dövlət vətəndaşlara maskaları minimum qiymətə təmin eləsin. Tutaq ki, maskanın mahiyyəti nədən ibarətsə, 3-5 qəpiyinə neçədirsə bunu təmin eləsin. Çünki insanların həyatına artıq maska kimi, çörək və su kimi vacib olan bir şey gəlib oturub və bu gündəlik dəyişdirilməli olan bir vasitəyə çevrilib. Ona görə də maskaların qiyməti minimum həddə olmalıdır ki, insanlar da onu almaqdan çəkinməsinlər, gündəlik dəyişməkdən çəkinməsinlər və 50 manata cərimə olunmasınlar.